Dostlar, bugün rank x və həzvan vəli funksiyasından danışırıq. Gördüyümüz kimi bizdə adlar var və bu adlara uyğun skorlar var. Biz deyirik ki, hər skoru adın qarşısına onun skorunu gətirsin. Bunun üçün skorları cəmləməyimiz lazımdır. Yeni bir measure-də sum skor edirik və bu hesablamanı adların qarşısına gətiririk. Daha sonra çoxdan aza sort edirik. Və bizə lazımdır ki, birinci yerin qarşısına 1, ikinci yerin qarşısına 2 yazılmış olsun. Lakin bizdə 2 dənə ikinci yer olduğu üçün 2 dənə 50 görürük orada. Ona görə 2 dənə 2 yazılmalıdır rəngdə. Daha sonra üçüncü yer gəlməlidir. Bunun üçün rank x funksiyasından istifadə edəcəyik. Yeni measure-da rank x yazırıq. Table istənilir. Bizdə table qaytaran funksiyalardan all istifadə edəcəyik. Ona görə ki, all bizdə bütün adlar içərisində hansı adın daha çox skora sahib olduğunu göstərmiş olacaq. Bütün adlara baxmış olacaq. İkinci expression isə bizim measure-ımızı atırıq. Üçüncü isə value-dur. Value heç nə yazmayacağıq. Ona görə ki, value hər hansı bir dəyərin rəng içərisində neçənci yer olduğunu göstərmiş olacaq. Əvvəlcə bunun qaydasını salaq, alt-alt edək ki, oxunaqlı olmuş olsun. Sonra dördüncü parametrimizi yazaq. Çoxdan aza sort eləməliyik, çünki biz yuxarıdan aşağı düzmüş oluruq. Hələlik bu şəkildə measure-ı bağlayaq. Gəlib görürük ki, burada bizdə rəng içərisində birinci yerin qabağına 1, 2 dənə ikinci yer olduğu 2, daha sonra 4 yazılır. Nəyə görə? Çünki 2 ilə 3 ikisi də ikinci yerdir. 3 artıq yox olmuş olur. Yox, biz istəsək ki, ikinci yerlərdən sonra 3 gəlsin, yəni 4 gəlməsin. Ardıcıllıq, yəni bütün rəqəmlər düzülmüş olsun. Tam olaraq da 1, 2-lər, sonra 3, bir neçədən 3 varsa hamısı 3 yazsın, sonra 4-ləri yazmış olsun. Bu şəkildə istəyiriksə artıq digər parametri də yazmalıyıq. Onun üçün sonda bir dənə vergül yazırıq və dense seçirik. Bu isə artıq bizim istədiyimiz kimi yazılmış olacaq. 2-lərdən sonra 3 gəlmiş olacaq. Ancaq biz nə görürük? Sonda 1 yazılıbdır. Əslində 1 düzgün deyil. Çünki total niyə rəng yazılsın ki? Totalda rəng olmamalıdır. Bunun üçün biz həzvan value funksiyasından istifadə edəcəyik. Əgər totalı yığışdıra da bilərik. Gəlib buradan totalı yığışdırmamız mümkündür. Ancaq bəzən bütün sütunların totalını deyil, yalnız birini gizlətməli olacaq. Bu da bizə problem yaradır. Yaxşı olardı ki, elə biz bunu funksiya ilə gizlədək. Həzvan value funksiyası adları filtrləmiş olacaq. Əgər ad varsa, yəni burada name, hər name'in qarşısında onun skorunu göstərəcək. Ancaq totalda ona baxmayacaq. Totalda onu göstərməyəcək. Biz yazırıq həzvan value ad üzrə baxmış olacaq. Yəni bir value varsa o zaman bizim həmin o rank x funksiyamızı qaytarmış olacaq. Əks halda heç nə qaytarmasın. Sadəcə mötərizəni bağlayaq. Yəni şərtimiz ödənmiş olacaq. Gördüyünüz kimi artıq totala heç nə yazmadı.